Hamıya salamlar. Kanalımıza hoş geldiniz. Bugün sizlere yanvar ayında uğurlu olacak 3 haqda danışacağıq. Kanala abunə olmağı, videonu bəyənməyi unutmayın. Xoş izləmələr. Qoç. Yanvar ayında qoç həyatın bütün sahələrində harmoniya tapacaq. Onları haqlı olaraq bu dövrün şanslıları adlandırmaq olar, çünki böhran vəziyyətləri gözlənilmir. Bürcün nümayəndələri üçün ən əlverişli dövr yanvarın 20-dən sonradır. Bu zaman qoç bürclərinin kariyerə yüksəlişi, maliyyə sahəsində yaxşılaşma, şəxsi həyatlarında uğurlar qazanmaq şansları daha yüksəkdir. Bundan əlavə, bu dövr ən cəsarətli fikirlərin həyata keçirilməsi baxımdan da əlverişlidir. Yanvar ayı sizin üçün yeni əlaqələr qurmaq və onların üzərində işləmək üçün əlverişli dövr hesab olunur. Yeni tanışlıqlar, burulğanlı romanlar və ya mövcud əlaqələrin möhkəmlənməsi ehtimalı var. Oğlaq. Oğlaq bürclərini yanvar ayında böyük dəyişikliklər gözləyir. Mühafizəkar münasibətdən imtina edərək hərəkət istiqamətini dəyişmək fürəstini olacaq. Həyatınızın bu dövrü bir çox dəyişikliklərlə əlamətdar ola bilər. Bu ayda şəxsi həyatınızda sevincli hadisələrin baş vermə ehtimalı var. Sevgi cəbhəsində işlərin yaxşılaşması gözlənilir. Subay oğlaqlar yeni münasibətlərə başlaya bilərlər. Qız. Qız bürcləri yanvar ayında həyatlarını yenidən nəzərdən keçirməyə təşviq edilir. İstənilən dəyişikliyi həyata keçirmək asan olacaq. Yanvar ayında gərginlik hiss oluna bilər. Bu dövrdə qız bürcləri öz ambisiyalarını reallaşdırmaqda çətinlik çəkəcəklər. Bir çox nailiyyətləri sevdiyiniz insan uğrunda qurban verməli ola bilərsiniz. Bu ay asan olmayacaq, ayrılıq riski var, ancaq azad qız bürclərini yeni tanışlıqlar gözləyir. Evli və ya nişanlı qız bürcləri münasibətlərini gücləndirə biləcəklər. Yanvarın son 2 həftəsi xüsusilə əlverişlidir. Əkizlər. Yanvarda əkizlər bürcünün nümayəndələrinin qarşısında geniş imkanlar açılacaq, səyləri yüksək qiymətləndiriləcək. İşdəki çətinliklərə baxmayaraq, bu dövrdə hava elementinin nümayəndələri sevgidə də şanslı olacaqlar. Yanvarın 17-dən sonra əkizlər üçün xüsusilə uğurlu olacaq, necə deyərlər, şans üzlərinə güləcək. Bu ay ərzində illüziyalara qapılmamalısınız, problemlərinizi ağıllı və rasional şəkildə həll etməyə dəyər. Partnyorlar və biznes həmkarları tərəfindən kiçik bir fırıldaqla üzləşmək riski var odur ki, ətraf mühiti nəzərdən keçirmək, yalnız etibar edə biləcəyiniz şəxslərlə ünsiyyət qurmaq tövsiyə olunur. Videonu bəyənməyi, kanala abunə olmağı unutmayın. İzlədiyiniz üçün təşəkkürlər.